Mənim dəyərli izləyicilərim, sizə yenə əla bir dənə variant tapmışam. Bu gördüyüm möhtəşəm ev 90% əşyalar qalmaq şərti ilə çox gözəl bir qiymət təklif olunur. Xırdalanda mərkəzi hissədə yerləşir. Köhnə bazar, Təzə bazar, KFC, McDonald's-ın yanında. Daha ətraflı göstərəcəm onsuz ətrafı video gedə-gedə. Bax bura evin əsas giriş hissəsidir. Ev 65 kvadratdır, amma ideal bir dənə proyekti var. Bax qardaşım, göstər. Bura evin hamam otağı. Hamam sanuzelləri ayrıdır. Yəni bu kvadratda belə bir şey qret-qret tapılır. Gördüyünüz kimi mərtəbə orta mərtəbədir. Bina tam yaşayışlı binadır. Burada yerləşir mətbəx hissəsi. Belə bir mətbəxi var. Öz yaxın dostumuzun, qardaşımızın evidir. Super də bir qiymətə satılır. Əlim yandı, təcili. Bax bir dənə söz deyəcəm, bir dənə. Qulaq as. 106 minə belə ev var. Göstər ətrafı. Başqa heç nə demirəm. Göstər. Ətrafı göstər. Bax, hər şey var. Hər şey birə-bir. Bax, burada yay mətbəxidir. Göstər paltar zətləri var, bina göstərmirəm. Bax, burada yay mətbəxidir. İri qoxulu yeməklər də bişirə bilərsən. Vallah billah 106 minə sən belə bir şey tapa bilməzsən qardaşım. Bax göstər, kondisioneri var, nə bilim, radiatorları var, lüstrü var, pərdəsi var. Hər şey birə-bir qaydasındadır. Qardaşım sənə bunu 65 kvadratı 106 minə heç nəsə çölə tulla qiymətinə verir. Burada da yerləşir evin yataq otağı, yataq mebelləri zadı görsən hər şey qaydasındadır. Yataq otağından və qonaq otağından hər ikisindən balkon hissəsinə çıxmağa yeri var. Qurğum göstər qardaşım, o tərəflərdə hər yeri göstər, baxsınlar müştərilərimiz. Görsən, hər iki tərəfindən çıxmağa yeri var. 106 min deyiliş qiyməti. Gələrsən yerində baxarsan, qiymətdə də razılaşıb danışıb alverimizdə eləyəcəyik. Bu qiymətə belə bir ev yoxdur. Bu dəhlizini də göstərim mən sizə. Bax, geniş bir dənə dəhlizi var. Görsən? Gəl al qardaş. Yubanan adama bu ev satılmayacaq. Gəl al. Sağ ol.